hər şeydə ehtiyac olub. Hətta kör belə gözünün nurunun qayıtmasında Peyğəmbərimizə ehtiyacı olub. Peyğəmbər zamanında darir deyilir. Darir, yəni kör. Gözü kör olan bir nəfər gəlir Allah Rəsulunun yanına və ondan xahiş edir ki, gözünün açılması üçün Allaha dua eləsin. Bu qissəni, bu hədisi olmuş, belə deyək, bir halı Osman ibn Hüneyf adında bir səhabə nəql eləyir. O gözünlə gördüyü və qulağı ilə eşitdiyi hadisəni. Peyğəmbərimizə kör müraciət eləyir. Peyğəmbərimiz ona tələsməməyi tövsiyə eləyir. Yəni, Peyğəmbərimizin kəlamından belə başa düşülür ki, gözünün açılmağının sənə ahirət zərəri gətirər. Hələ belə qalmağın məsləhətdir. Kör ilhah eləyir, israr eləyir ki, yox, mən istəyirəm gözüm açılsın. Allah Rəsulu əmr eləyir ona dəstəmaz alsın və iki rükət namaz qılsın. Namaz qıldıqdan sonra gözünün açılması üçün o niyyəti qəlbindən keçirərək Peyğəmbər deyir, körda təkrar eləyir. Deməli, məzmun belədir ki, ya Allah, mən sənə üz tuturam, sənin Peyğəmbərinlə, Nəbi-i Rəhmə, Rəhmət Peyğəmbəri ilə sənə üz tuturam. Sonra Peyğəmbər öyrədir həmən o köra ki, birinci Allaha üz tutursan, ya Allah, sənə Peyğəmbərin vasitəsilə üz tuturam. Sonra Peyğəmbər köra öyrədir ki, bu tərzdə deyilən ki, ya Muhammed, inni İnni ətəvəccəhu bikə ilə Rabbi. Peyğəmbərə üz tut. Birinci Allaha üz tut. Sonra mənə üz tut. Peyğəmbərdir mənə üz tut. Adımı de və denən ki, sənin vasitənlə, adı ilə çağır. Denən ki, sənin vasitənlə Allaha üz tuturam. Fi hacə ehtiyacım var. Lituqdali, mənim üçün bu hacət nə olsun? Allah tərəfindən qəbul olsun, həyata keçsin. Bu xəstəliyim, gözümün görməməzliyi və gözümün nuru nə olsun? Bərpa olsun. Və bu duanı eləyəndən sonra, o namazı dəstəmazdan sonra Osman ibn Hüneyf buyurur ki, körün gözü nədir? Açıldı və elə bil ki, bu kişinin gözündə heç bir zərər olmayıb. Deməli, hətta gözün nurunda belə Allah Rəsuluna ehtiyac var. Peyğəmbər deyir, həm Allaha üz tut, sonra mənə üz tut. Mənə üz tut. İndi burada Peyğəmbərə üz tutmaq haqqında geniş məsələlər var. Eyni ilə bu hadisə 3-cü xəlifənin zamanında da təkrar olunub və Osman ibn Hüneyfin iştirakı ilə o ayrı bir mövzudur. Onu vaxtında Allahın izni ilə geniş izah eləyəcəm. Deməli, keçən görüşümüzdə belə bir qayda qeyd elədik ki, haram mövzusunda, halal mövzusunda, vacib və yaxud qeyri-vacib mövzusunda birinci atılacaq addım nədir? Onu tanımaq, yəni mərifətül halal vəl haram. Əgər şəxs bir şeyin halal və ya haram olduğunu bilmirsə, o addım ata bilməyəcək. Misallar çəkdiyim məzmun budur ki, şəxs hələ yerində neynir? Addımlayır. O nə irəliyir, nə bir şey. Elə bilir, irəliyir. Amma halal, haram bilmədiyinə görə bu insanın addımları düzgün yolda getmir. Deməli, Peyğəmbərimizi tanımaq üçün Allah-u Teala Quran-ı Kerimdə Peyğəmbərimizin haqqında
bir neçə mövzulara toxunur. O mövzulardan da biri Peyğəmbərimizə əziyyət məsələsidir. Peyğəmbərimizə əziyyət eləmək qeyd elədik ki, Quranın və Peyğəmbərin öz kəlamı ilə haramdır və böyük nədir, günahlardan hesab olunur. İndi burada bizim bir məsələmiz var ki, bir Peyğəmbər dönəminə qayıdacağıq, bir də Peyğəmbər dönəmindən sonraki dönəmlər və bugünkü günümüzə qədər və bugünkü günümüzdən sonraya ki, Peyğəmbərə əziyyət eləmək mümkündür ya yox. Çünki Peyğəmbər zamanında Peyğəmbər var idi, şəxs gəlib ona xoş söz desəydi, sevinərdi, şəxs gəlib onu təhqir eləsəydi, necə ki, eləyiblər də, Peyğəmbər hüzün, kədərlənərdi, qəmlənərdi və narahat olardı onlara görə, özünə görə yox. Ki, mənə görə bu şəxslər nəcat tapmayacaqlar. Deməli, biz birinci Peyğəmbərə əziyyət mövzusunda o əziyyətin qol budağını, bölünmələrini və neçə hissəyə ayrılırı bilməli və biləndən sonra Peyğəmbər zamanında olan məsələlər onun həm zamanlarına aiddir, Peyğəmbər zamanından sonra yaşayanlar bizdərsə, yerdə qalan məsələlərsə bizə aid olacaq. Deməli, bizim mövzumuzun əmudil fəqərisi budur ki, bizə aid olan və bizə aid olmayanı nəyəyək, seçək və bacardığımız qədər əməl eləyək. Deməli, Quran-ı Kərimdə Allah Taala Əhzab surəsinin 69-cu ayəsində buyurur. Bismillahirrahmanirrahim. Ya eyyuhəlləzina amanu la takunu kəlləzina azav Musa. Bu müraciət kimədir? Xeyr. Bizədir. Ya eyyuhəlləzina amanu. Ey Peyğəmbərə və Allaha iman gətirənlər, la təkunu kəlləzinə azəv Musa. Musa Peyğəmbərə əziyyət eləyənlərə özünüzü neynəməyin? Bənzətməyin. Yəni, onların getdiyi yolla getməyin. Bu, yəni, diqqət eləyin, oxşarlıq var ortada. Oxşarlıq nədən ibarətdir? Deməli, müraciət bizədir. Bax, diqqət eləyin, mövzumuz nədir? Peyğəmbərimizin Allah yanında qədir qiymətindən gedir söhbət. Peyğəmbərə əziyyət eləmək böyük günahlardandır. O əziyyətin də mərhələləri var. Allah izah eləmək üçün həmən mərhələləri ki, biz qorunaq, buyurur, ey iman gətirən şəxslər, özünüzü Musaya əziyyət eləyənlərə neynəməyin? Bənzətməyin. Söhbət bizdən gedir, onlardan getmir. Musaya necə əziyyət olunmuşdu? Hamsın keçmiş mövzumuzda qeyd elədi. Dörd, belə deyək də, Quranda bizə yetişən tənə növü, əziyyət növü Peyğəmbərə nə olmuşdu? Yetişmişdi. İndi hansın qəbul etdik, hansın rədd etdik, onları da izah eləmişik. Mövzu nədir? Biz onlara neynəməliyik, bənzəməməliyik. İndi, Musa əleyhissalama olunan əziyyətlərdən qeyd elədik ki, bədəndə müəyyən xəstəlik. Bədəndə müəyyən xəstəlik. Kimlərsə Peyğəmbərə bədənində müəyyən xəstəliyin olmaq nisbətin verməyib. Bunu inkar elədik, qoyduq kənara. İkinci, ittiham olunmaq. Peyğəmbəri özünü yox, zövcələrindən birini zina ilə neyniyiblər? İttiham eləyiblər. Yəni, Peyğəmbərin, belə deyək, ailəsinin içinə zina ittihamı atılıb və Allah Taala da Rəsulunu müdafiə elədi və İmam Rıza əleyhissalamdan da səhih hissənəd hədis var. Onu inşallah vaxtında geniş izah eləyəcəm. Allah imkan verməz Peyğəmbər zövcəsinə ki, neynəsin? Peyğəmbərə ləkə gətirə bilsin. Allah imkan vermir. Hədisin sənədi də səhihdir. Deməli,
Musa əleyhissalama zina töhməti atılmışdı? Atılmışdı. Peyğəmbərimizə də həmçinin nə olub? Atılıb. Peyğəmbəri sehirlə ittiham eləyiblər? Eləyiblər. Peyğəmbəri dəlili ilə ittiham eləyiblər? Eləyiblər. Peyğəmbər sehir olunub, yəni özündə deyil. Musanı iki cür, Musa əleyhissalamı iki cür sehirdə töhmət vurmuşdular. Bir, sahirun, bir də məshur. Sahir özü sehir eləyir, məshursa kimsə ona sehir eləyib, ağlıq açıb, müəyyən sözlər danışır, əhəmiyyət verməyin. Yerdə qalan Musa əleyhissalama vurulan tənələrin hər biri Peyğəmbərimizə də nə olub? Vurulub. Allah buyurur ki, özünüzü onlara neynəməyin, bənzətməyin. Peyğəmbərə əziyyət eləyən mövzulardan biz neynəməli? Çəkinməli. Məsələn, Peyğəmbər bir nəfəri lənətləyib. Ona sonradan cənnətə yol axtarıb tapmaq Peyğəmbərə neynəməkdir? Əziyyət eləməkdir. Misal olaraq buna geniş surətdə gələcəm. Əbdürrəhman ibn Mülcümül Muradi, Həzrət Əli əleyhissalamın qatili. Həmən bu şəxs Allah Rəsulunun dili ilə bu tərzdə vəsf olub. Hədislər də səhihdir, bizim kitablarda da, Əhl-i Sünnə kitablarında da. Əbdürrəhman ibn Mülcümün haqqında Allah Rəsulu belə buyurur. Əşqəl əvvəlin var, bir də əşqəl axərin. Bizdən öncə yaşayanların ən bədbəxti və Peyğəmbər və ondan sonra yaşayanların ən bədbəxti kimdir? Açıq aşkar Peyğəmbərimiz buyurur. Deyir, əşqəl əvvəlin, şəqi bədbəxt deməkdir. Bədbəxt də bu işi düz gətirməyən o bədbəxtdən yox, cəhənnəm əhli. Cəhənnəmdə ən bədbəxt, ən bərbad, ən vəziyyəti ağır olan şəxs varsa, əşqəl əvvəlin. Kimdir? Salih əleyhissalamın dəvəsini kəsib və onu öldürən şəxs. Həmən bu şəxs əşqəl əvvəlindir. Və əşqəl axərin kimdir? Peyğəmbər ad çəkmir. Peyğəmbər gəlir, yaxınlaşır Həzrəti əleyhissalama, əlin qoyur başına Həzrətin və çəkir üzünə saqqalında dayanır. Deyir, bax, bunu ilə nə edəcək? Qana boyayan şəxs. Ad çəkməyə ehtiyac var? Xeyr. Yəni, bu işi kim görsə, Peyğəmbərin dili ilə cəhənnəm əhlinin ən bədbəxti nədir? Peyğəmbərin sözündən sonra kimsə həmən bu şəxsin əməlinə don giyindirə, İnşallah Allah bağışlayacaq. Və yaxud o cüman elədi ki, Həzrət Əlini qətlə yetirsə, mümmət xilas olacaq. O fikirləşirdi, savab qazansın. Yəni, Həzrət Əlini qətlə yetirməklə savab qazanır. Belə deyənlər var. Yəni, bu şəxsi məcbur, dar yollanda olsa, cənnətə neynəsinlər? Bir yol tapsınlar onun üçün. Allah Rəsulu buyurur ki, bu iki nəfər, bunlara nəcat yoxdur. Peyğəmbərin kəlməsindən sonra bunlara kimsə nəsə bir nəcat yolu axtararsa Peyğəmbərə əziyyət eləyir, ya yox. Əziyyət eləyir, Peyğəmbər belə deyir, Peyğəmbərin sözünün müqabilində bir nəfər çıxır, deyir, yox. Peyğəmbər düzgün başa düşməyib, mən düzgün başa düşürəm. Ümid yeri var ki, bu cənnətə neynəsin gedib düşsün. Bilərəkdən eləməyib, ha. İndi fikirləşib ki, belə olsa filan olar. Geniş bu mövzuya vaxtında qayıdacam. Deməli, biz gərək haramın təfsilatı ilə mərtəbələrini bilək və ondan çəkinmək də bizim artıq ikinci addımımız olacaq. Musa əleyhissalama əziyyət eləyənlərə bənzəməyək. Yaxşı, Allahın əmridir və borcumuzdur ki, neynəməyək? Bənzəməyək. İkinci məsələmiz, Allah Taala yenə Əhzab surəsində, ümumən Əhzab surəsinin demək olar 4-5 ayəsi yeganə surədir ki, öz içində Peyğəmbərə əziyyət eləməyin. Peyğəmbərə əziyyət eləməyin. Peyğəmbəri narahat eləməyin. Ayə hələ bu mövzumunda danışır. Misal olaraq 53-cü ayə. Məsələn, Peyğəmbərə nə söz əziyyət eləyir, nə də bədən əziyyəti.
mənəvi əziyyət. Məsələn, acdır, gəlib Peyğəmbərin evinə yemək yeməyə. Yemək, məsələn, hazır olacaq saat 1-də, bu 8-dən gəlib oturub Peyğəmbərin evində. Nə tərpənə bilirlər, nə bir iş görə bilirlər, nə hərəkət eləyə bilirlər. Bu da oturub gözləyir. Allah buyurur ki, yemək hazır olmayınca Peyğəmbərin evinə gəlmə. Bu ona əziyyətdir. Bir. İkinci, yaxşı, bildim, eləmirəm. İkinci mərhələ, yedim, olarmı oturum yanımdakı ilə bir-iki saat bir hal-əhval tutum? Allah deyir, onu da eləməyin. Yediz, dağılışın. Bu da ona əziyyətdir, mənəvi. Deyir, Peyğəmbər həyasından sizə deyə bilmir ki, mənim işim var. O hal-əhval söhbətini gedin meçiddə, bir bağda, bir yolda, bir dağda gedin söhbətinizi eləyin. Mənim evim müzakirə və yaxud hal-əhval tutmaq üçün mərkəz deyil. Bu iki, üçüncüsü, Peyğəmbər dünyasının dəyişəndən sonra da əziyyət mövzusu varmış. Bəziləri ilə güman eləyə bilər ki, fəqət əziyyət Peyğəmbərin həyatına aiddir. Yox, Peyğəmbər dünyasının dəyişəndən sonra da Allah buyurur, مَا كَانَ لَكُمْ أَنْ تُؤْذُوا رَسُولَ اللّٰهِ وَلَا أَنْ تَنْكِحُ أَزْوَاجَهُ مِنْ بَعْدِهِ أَبَدًا Peyğəmbərdən sonra, yəni Peyğəmbər dünyasının dəyişəndən sonra onun zövcələrini əbədən kiminsə nikaha alması nədir? Qadağan. Niyə? Allah buyurur ki, Allah Rəsuluna əziyyət eləməyin. Deyir, مَا كَانَ لَكُمْ أَنْ تُؤْذُوا رَسُولَ اللّٰهِ Allah Rəsuluna əziyyət eləməyin və onun zövcələrini nikaha almayın o dünyasını dəyişəndən sonra. Yəni, Peyğəmbər dünyasını dəyişəndən sonra onun zövcəsinə kimsə tamah, meyl fikrində keçərsə ki, nikah eləyin, həmən o şəxs Peyğəmbərə neynir? Əziyyət eləyir. Peyğəmbərə əziyyət eləyənin hökmü nədir? Yenə Əhzab surəsi. O şəxslər ki, Allah Rəsuluna əziyyət eləyər, məzmun çatdırıram. Deməli, لَعَنَهُمُ اللّٰهِ فِي الدُّنْيَا وَالْآخِرَةِ Allah Taala həmən o kəslərə bu dünyada da lənət oxuyacaq və ahirətdə də lənət oxuyacaq. Və Peyğəmbər Allahın Peyğəmbərə görə bu dünyada və ahirətdə şəxsə lənəti kifayətdir ki, bu şəxs heç vaxt nəcat tapmasın. Lənətin mənasını qeyd elədiyi mənası tard ən rəhmətillah. Allahın rəhmətindən qovulmağa, uzaq düşməyə deyərlər nə? Lənət. Allah lənət elədi, yəni öz rəhmətindən şəxsi neynədi? Qovdu, uzaqlaşdırdı. Deməli, Peyğəmbərimizə əziyyət eləmək Quranın kəlməsi ilə nədir? Qadağan olunmuşdur. Biz özümüzü Musa və Musa əleyhissalamın timsalında, bənzərində olan Peyğəmbərlərə ki, ümmətləri əziyyət eləyib, Musa Peyğəmbər misaldır. O demək deyil ki, məsələn, Yunusa olan əziyyəti biz də eləyə bilərik. Yunus əleyhissalama nə əziyyətlər olmadı? Peyğəmbəri götürüb atırlar suyun içinə və yaxud müəyyən hadisələr, Nuh əleyhissalamı cürəbəcür əziyyətlər və yaxud Salih Peyğəmbəri, Şüeyb Peyğəmbəri. Ümumən, hər Peyğəmbərə Musa əleyhissalam misaldır. Onlara olunan əziyyətdən Peyğəmbərimizə də Allah Taala misal olaraq qadağasın qoyur. İndi əziyyət bölünür, Peyğəmbərimizə olunan əziyyət bölünür üç hissəyə. Birinci hissəsi belədir ki, cəsəd əziyyəti. Peyğəmbərimizə cəsəd əziyyətləri olunub, o cəsəd əziyyəti də haramdır və böyük günahdır. İkinci əziyyət kəlmə əziyyəti. Peyğəmbərə onun şəninə layiq olmayan kəlmələr deyilib və Peyğəmbər də o kəlmələrdən neynib, əziyyət çəkib və narahat olub. Üçüncü də ki, mənəvi əziyyətdir. Mənəvi əziyyəti çəkirəm önə və öncədən Quranda da qeyd elədim. Yəni, Peyğəmbərin evində oturmaq vaxtsız, Peyğəmbərin evinə vaxtsız gəlmək, vaxtın almaq və yaxud da ki, Peyğəmbər dünyasını dəyişdikdən sonra onun zövcəsinə neynəmək, nikah qəsdi ilə kimsə fikirləşməsi. Bunlar mənəvi Peyğəmbərə nədir? Əziyyətdir, haramdır. İndi gələyin Peyğəmbərin
cəsəd əziyyət mövzusuna toxunağın və sonda da belə deyək, bir digər bölgü var, dördüncü bölgü, o isə bizə aiddir. Həmən o bölgü tamamilə əvvəlindən axırına qədər bizə aiddir. Ona inşallah sonda toxunacaq. Deməli, Peyğəmbərimizə əziyyət mövzusunda cəsəd əziyyətinə birinci toxunaq. Dəlillər gətirək. Salavat zikr eləyək Peyğəmbər və Əhl-i Beytinə. Ənəs buyurur ki, Peyğəmbərlə bir yerdə yol gedirdim. Nəcran burdu vardı Peyğəmbərin əynində. Burd, yəni bütün bədəni əhatə eləyən əba kimi bir geyim. Nəcran, nəcran da yer adıdır. Qaliz, qaliz yəni kobud, belə incə elə bir hissələrdən ibarət dördür. Kobud parçadan ibarət olan bir Peyğəmbərin əynində geyim vardı. Qalizil haşiyə, haşiyə bu hissəyə deyilir. Yəni, boynu əhatə eləyən hissə. Qaliz, yəni kobud, yəni insanın boynuna onu məsələn möhkəm çəksin, əziyyət eləyər. وَاَعْرَابِ يَسْأَلُهُ اَنْ اَهْلِ الْبَادِيَا حَتَّى اِنْتَهَا اِلَى بَعْضْ هُجَرِهِ فَجَزَبَهُ جَذْبَتًا Peyğəmbərlə müəyyən söhbət eləyə-eləyə, Peyğəmbər bir bədəvi ərəb, bir də Ənəs. Peyğəmbərdən müəyyən suallar sorsa gəlir və Peyğəmbər öz evinə yaxınlaşanda görür ki, Peyğəmbər gedəcək. جَذَبَهُ جَذْبَتًا Deməli, möhkəm o Peyğəmbərin əynində olan o deyək əbanı çəkir, Peyğəmbərin boynunda o əbanın izi qalır. Elə Peyğəmbərin boynun neynir? Cızır və belə bir söz deyir, Peyğəmbəri adı ilə çağırır. Ey filan kəs, murli min malillah indəkə, səndə olan Allahın malından əmr elə mənə versinlər. Fəltəfət eyləyi Rəsulullah tüm mədaxik. Peyğəmbər ona üzünü tutdu və Peyğəmbər ona üzünü tutdu və təbəssüm eləyərək əmr elədi ki bir dəqiqə səhəbələ Peyğəmbər salavat zikrinin Peyğəmbər Deməli, Peyğəmbər təbəssüm eləyərək əmr elədi ki, həmən şəxsə Beytilmaldan nəsə verilsin. Yəni, Peyğəmbərin paltarından şəxs tutub və onu möhkəm çəkib Peyğəmbərin bədəninə əziyyət eləməsi hələ Peyğəmbər zamanında həm öz səhabələrindən olub da onu gündəmə gətirmirəm, hamı bilir və həmçinin də bədəvi ərəblərdən belə bir işlər baş verib. Bu bir misal. Digər misal Peyğəmbərimiz Kəbə evinin yanında namaz qılırdı və Məkkə müşrikləri də Kəbə evinin ətrafında cəm olmuşdular. Deməli, bir nəfər baxır, görür ki, Peyğəmbər namaz qılır və əmr eləyir ki, Peyğəmbər səcdəyə gedəndə dəvə kəsilib, dəvənin belə deyə, içinin tullantıları hamısı cəm olsun, atılsın Peyğəmbərin kürəyinə, səcdə halında. Və Peyğəmbər səcdədən qalxanda da həmən səla deyilir, rivayətdə səla gəlir. Səla nədir? Heyvanın bətnində o tullantını qorumaq üçün pərdə. O pərdə Peyğəmbər dursa, hərəkət eləsə parçalanacaq və Peyğəmbərin üstünə nə olacaq? Töküləcək və bunlar da o mənzərədən zövq alıb Peyğəmbərə güləcəklər. Belə bir plan hazırlayırlar. Peyğəmbər səcdəyə gedir və dəvənin o içinin tullantısını bir bədbəxt gətirir Peyğəmbərin kürəyinə qoyur səcdə halında və gözləyirlər ki, Peyğəmbər qalxacaq. Peyğəmbər qalxmır, səcdəsin uzadır. Bax, burada bir önəmli məsələ var.
Demək olar ki, Peyğəmbərimizin Məkkədə Həzrət Əli, Həzrət Əbu Talib və Fatimə-i Zəhradan başqa kimsə qorunmayıb. Yəni, Fatimə-i Zəhra uşaqdır ya, hədisdə gəlir Cüveyriyyə, cariyə də döyülür. Belə deyə də, böyük qıza deyərlər cariyə. Amma yaşı az olanda Cüveyriyyə. İndi maraqlı, mən hələ həzm eləyə bilmirəm bunu. Deməli, diqqət eləyin, necə var elə də oxuyayım. فَاِنْتَلَقَ مُنْتَلِقٌ اِلَى فَاتِمَا عَلَيْهَا السَّلَامُ Bu, Buxarədə, əlimdə olan kitab Buxarədir. Deməli, bu çapından birinci cil, səhifə 131, hədis 490. اِنْتَلَقَ مُنْتَلِقٌ Bir nəfər getdi Fatimə-i Zəhranın yanına və ona neynədi? Xəbər verdi. Nə xəbəri? Ki, Peyğəmbər səcdə halındı və burada da yazır, və hiyə Cüveyriyyə və Fatimə kiçik qızdır. Yəni, evlilik harada olub? Mədinədə. Amma Fatimə Zəhra Məkkədə yaşı azdır. Hiyə Cüveyriyyə fəəqbələt təs'a Peyğəmbər qızı Fatimə Zəhra salamullahi aleyhə çəkinmədən, hünərlə, şücayətlə atasına tərəf sürətlə gəlməyə başladı. Elə bir balaca qıza deyəsən ki, ata orada döyürlər. İndi o necə olacaq? Yəni, Peyğəmbərə əziyyətin heç bir Peyğəmbərə olunmayan formalarından biridir bu. Ki, kiçik uşağın yanında valideyn təhqir olunur. Və Fatimə-i Zəhra da Fatimə-i Zəhradır. Kiçik quz uşağı döyür necə yazılıb. Hay ağlasın, sızlasın, hay atam öz vəzifəsini yerinə yetirir. Diqqət edin. Burada mənim bir sualım var. Məkkədə bir kişi yox idi. O iman gətirənlər hardaydılar? Yəni, götür Peyğəmbərin kürəyinə, bütün Məkkədə gülür. Məkkədə böyük Məkkə döyüründü kimi, bir ovuc Məkkədir. Bir ovuc Məkkə. Bu evdə bir şey olsun, hamı biləcək. Harada da o iman gətirənlər? Fatimə gəlsin, atasını xilas eləsin. Yəni, Peyğəmbərə kimsə cürət eləyib gəlib onu Məkkə müşriklərinin planını pozmağa kimsə yoxdur. Hər halda işləri olub da, başları qarşıq olub. Deməli, وَسَبَتَنْ نَبِيُّ سَاجِدًا حَتَّى أَلْقَاهُ عَنْهُ Fatimə-i Zəhra Peyğəmbərin belindən həmən o tullantının deyək, pərdəni bir yerdə götürür ki, Peyğəmbərin vücudu o tullantı ilə mülevvəs olmasın. وَاَقْبَلَتْ عَلَيْهِمْ تَسُبُّهُمْ Xanım Fatimə-i Zəhra üzün tutdu o yekə başların hamısına, başladı onları lənətləməyə. Lənətdədi, Peyğəmbər namazını bitirəndən sonra bir-bir onların adım başladı çəkməyə. Allahümmə əleykə filan kəs, əleykə filan kəs. Yəni, onun cəzasını sən ver. Ravi deyir ki, onların hamısı Bədir müharibəsində gördüm ki, ölü halda atırlar quyuya. Yəni, xanım Fatimə-i Zəhra da atasını müdafiə elədi və kəlməsini də neynədi? Qorxdu. Həmən bu Fatimədir. Cüveyriyyə olanda da Məkkə yekə başlarından qorxmayıb. Bu bir növ əziyyət. Digər növ əziyyət. Deməli, digər bir misal. Furu'il kafidə mühüm bir hədis. Məzmunun çatdırıram, amma kəlmə-kəlmə də çox şeylər var burada. Deməli, Furu'il Kafi 8-ci cild, bu çapdan 732, hədisin nömrəsi 12386, səhih-i sənəddir. Deməli, Məkkə müşrikləri qərara gəlirlər ki, Peyğəmbəri öldürsünlər. Əziyyət eləmək yoxa, da əziyyət mövzusu da bitdi. Artıq Peyğəmbəri nə eləmək lazımdır? Qətlə yetirmək lazımdır. Məkkə müşrikdə olsaydı,
Cahiliyyət ərəb qanunları hər şeydən yüksək idi. Məsələn, belə deyək də, hər hansı bir ərəb heç tanımadığı bir uşağı özünə götürsəydi, artıq hamı onu onun adı ilə nə edəcəkdi? Çağıracaqdı. Və inciyər ki, onu öz əsil ata anasının soyu ilə elə bir çağırsınlar. Belə ciddi qanunlar vardı. O ciddi qanunlardan da biri nə idi? Deməli, Peyğəmbərin əmisi Əbu Ləhəb Peyğəmbərə əziyyət eləyənlərin belə deyək, başında dayanırdı. Onun icazəsi olmadan Peyğəmbərə kimsə barmaq toxundura bilməzdi. Çün Məkkənin böyüğü kimdi? Bu şəxsdir. İkinci, bunun sözünün qarşısında söz deyən tapıla bilməz. Bax, kinolar da çəkilib, məqalələr də yazılıb, hər şey, amma bu həqiqət gizlədilir. Ki, Peyğəmbərin Məkkə müşrikləri bir neçə qəbilədən, 40 qəbilə artıq əski cəm oldular, Peyğəmbəri öldürək, niyə 40 qəbilə? Çünki Bəni Haşim yığışsa, 40 qəbilə ilə vuruşa bilməyəcək, Peyğəmbərin qanını olsun, hədər olsun, getsin, batsın. Heç kim onun qanını tələb eləyə bilməsin. Va, diqqət edin, yenə deyirəm. Əbu Ləhəbin izni olmadan heç kim Peyğəmbərə barmaq toxundura bilməz. Nə xeyrə, nə də şərə. Deməli, Həmmalətəl Hətəb öz işin görür. Deməli, Əbu Ləhəbin zövcəsi, Məkkə müşrikləri qorxurlar Əbu Ləhəbdən. Peyğəmbərə daş ata bilərsən, Peyğəmbərin yoluna tikan tökə bilərsən, amma öldürmək yox. Əbu Ləhəb ona razı olmayıb. Hər növ əziyyət, dəlidir, nədir, uşaqları salın daşlasınlar onu və yaxud kürəyinə filan eləyin, amma kimsə gəlsin Peyğəmbəri salsın, belə deyək, qafazdasın, elə şeyə Məkkə dönəmində heç kim rast gələ bilməz. Ki, kimsə Peyğəmbəri burnun qanadıb, kimsə Peyğəmbəri belə deyə yumruqlayıb, əyağı ilə zərbələr vurub, şillələr vurub Peyğəmbərə, belə şey olmayıb. Məkkə müşrik də olsa, Əbu Ləhəb onun tacı da olsa, bu qədərə icazə verməyib. Başqa, hər şeyə icazə verib. Məkkə müşrikləri görür ki, artıq bunların qulları, oğulları, hamı qoşulur Peyğəmbərə yavaş-yavaş. Bu ölməsə, bu həyatdan köçməsə, biz bu müşrik, belə deyək, məcmuəmiz dağılıb gedəcək, bütlərimiz məhv olub gedəcək, bu şəxsin həyatına son qoyulmalıdır. Böyük bir maniyə var, nə Həmzədir, nə də Həzrəti Əbu Talib onlardan çəkinirdilər. Amma Peyğəmbərə suiqəst gizlincə Peyğəmbəri qətlə yetirməkdə qorxmurdular. Kimdən qorxurdular? Fəqət Əbu Ləhəbdən. Plan cızılır ki, biz necə eləyək ki, Əbu Ləhəb bu işdə bixəbər olsun. Həmmalətəl Hətəb, onun zövcəsi ki, Quranda Həmmalətəl Hətəb fici diha həblun min məsəd, qatılır işə, Peyğəmbərə nifrət eləyirdi. Peyğəmbəri gözü götürmürdü bu qadının. Əmsi arvadı. O deyir ki, hədisdə də belə gəlir. Nastabih. Nastabih nədir? İndi hansı ərəbdən soruşsun, deyəcək süb. Başa düşməyəcək. İndi istifadə olunmur bu kəlmə. İstibah, sabuh. Elə bir yeməyini yeməkdir. Sabuh nədir? Süb çağı yiyilən və içilən qida. Nastabih, yəni süb çağı yiyiləcək qida. Belə bir kəlmə gəlir burada. Salavat zikrinin Peyğəmbər var. Yəni bu qadın məzmun çatdırılan Peyğəmbərin başın qatmaq üçün
Peyğəmbər əmsinin başını qatmaq üçün onu yeməklə, içməklə, məst edici filan filan mən başın qatım, bu özündə olmasın, o evdə otursun, birdən çıxar, o birdən ehtimalı olmasın deyə Əbu Ləhəb məni möhtəmə buraxın, amma qətilsə sizdir. Belə ittifaq eləyirlər. Deməli, Qureyş qərara gəlib Peyğəmbəri qətlə etirsin, amma Əbu Ləhəbi səhnədən necə çıxaraq? Ummu Cəmil, həmən bu Həmmalətəl Hətəb deyir, Əbu Ləhəbi mən özə möhtəmə götürürəm, o imkan verməyəcəm ki, o bu işi görə bilsin. Müşriklər hazırlaşırlar Peyğəmbəri öldürməyə və həmən bu Ummu Cəmil də Əbu Ləhəbin başını qatır. Fəd'a Əbu Talib Əliyyən. Həzrəti Əbu Talib Həzrəti Əli əleyhissalamı çağırır. Diqqət edin. Fəqalə ləhu ya bunəy, ey evladım, İzhəb ilə əmmikə Əbi Ləhəb. Ged əmüvün yanına. Fəstəftih əleyhi. İcazə al evinə daxil olmaq üçün. Fəin futihə ləkə fədxul. Əgər qapı açıldısa, daxil ol. Fəin ləm yuftəh, əgər qapı açılmasa, fətəhaməl ələlbab fəksurhu, qapını sındır gir içəri. İzn istə, icazə verdilər daxil ol. İcazə vermə, hədis səhihdir ya, yenə təkrar eləyirəm. İcazə vermədilər, sındır qapını daxil ol cünən evə. Və daxil olandan sonra onun Məkkədəki siyasi və ictimai məqamını ona xatırlat ki, sən kimsən? Əmüvədinə sən kimsən? Bu Məkkədə sən kimsən? Sən kim olaraq sənin qardaşın oğlunu öldürməyə gedirlər? Belə bir sözdür. Deməli, qoy kəlməsin deyim Həzrət Əbu Talibin. Deməli, Həzrət Əli əleyhissalam gedir, görür qapı bağlıdır, qapıdan içəri daxil olmağa səy göstərir, icazə istəyir, heç kim qapını açmır, arvad Əbu Ləhəbin başını çox qatır ki, hətta səsi belə işitmir, qapıda kim var? Həzrət Əbu Talibin əmri ilə Həzrət Əli əleyhissalam qapını sındırır və içəri daxil olur. İçəri daxil olanda Əbu Ləhəb soruşur, Mə ləkə yəbnə əxi, ey qardaşım oğlu, nə olub sənə? Bizim qapını niyə sındırıb daxil olursan evin içinə? Fəqalə ləhu innə əbi yəqulu ləkə. Atamın sənə sözü var. Nə sözü? İnnə imrən əmmuhu aynuhu fil qom və leysə bi zəlil. Ayn, yəni ağa, sözü keçən, axsaqqal, ən hörmətli şəxs. Deyir bir kəs ki, onun əmsi öz qövmünün ağasıdır. O öz qövmündə zəlil ola bilərmi? Xar ola bilərmi? Belə bir deyir, atam sənə söz dedi. Mən də çatdırıram. Fəqalə ləhu sadaqa əbuq. Atın düz deyir. Yəni, Əbu Ləhəb kimliyin yadından çıxardıb ki, qövmümdə mən kiməm, mənim vəzifəm nədir? Qövmüm böyükü sənsə. Həzrət Əli əleyhissalam öncədən gəlir, xəbər verir ki, belə bir hadisiyə, hadisə baş verəcək. Fəqalə ləhu yuqtəl ibnə əxikə və əntə təəkul və təşrab. Qardaşın oğlunu öldürürlər, sən yiyib içirsən burada. Fəvasəbə. Əbu Ləhəb, Ləhəb od parçası deməkdir. Odun daha doğrusu dili. O belə dil kimi qalxıra oddan. Ləhəb odu. Ləhəbliyi cuşə gəlir və əxəzə seyfəhu qılıncını götürür, gedir həmən o Məkkə müşriklərinin canı üçün. Eşidəndə ki, Əbu Ləhəb gəlir, həmən o birinci plan nə olur? İflasa uğrayır, hamı dağılışır, heç kim boynuna almır ki,
biz neynəmək fikrimiz vardır. Bu əziyyətin digər bir növü. Fəqət üstündən keçim geniş təfsilatına getməyəcəm. Müharibələrdə Peyğəmbərimizin durumu. Deməli, Əbi Hatimin təfsirində, qoy mənbə deyim, 2-ci cil səhifə 243-də. Deməli, Ühüd müharibəsində kusirət rubaiyyətü, Peyğəmbərin dişləri sındırılıb. Bunu niyə oxuyuram? Çünki Peyğəmbərin özünün kəlməsi var burada ona görə. Fəcəələ yəmsəhəddəmə ən vəcihihi. Peyğəmbər üzündən qanı silir. Və yəqul və deyir. Qanı silə-silə deyir. Keyfə yəfləhu qovmun xadabu vəcəhə nəbiyyəhim biddəm. Bir qövm ki, öz Peyğəmbərin üzünü qana bulayıb. O necə nəcat tapa bilər? Necə xilas ola bilər? Yəni, Peyğəmbərin üzünü qana bulayan qövm nədir? Nəcat tapa bilməz. Bu bir misal. Digər misalımız, fəqət işarə eləyirəm, üstündən keçirəm. Təfsir-ül Bəğavidə, deməli, 4-cü cilddə Məsəd surəsinin təfsirində həmən o Həmmalətəl Hətəbdən söhbət gedir. Peyğəmbərin getdiyi yola bu qadın, əmsi arvadı neynəyərmiş? Tikan, belə deyə çubuq parçalar, taxta parçalar. Peyğəmbər oranı neynəyə bilməsin, gedmə bilməsin. Deməli, künəyyəsi Ummu Cəmildir həmin qadının. Adısa Ərva. Ərva. Deməli, Ərva binti Hərb binti Üməyyə. Əbu Süfyanın bacısıdır və kimin neyi sayılır? Muaviyyənin neyi sayılır? Və Yezidin kimi sayılacaq? Havası bacısı. Ay, maşallah. Yəni, bu Həmmalətəl Hətəb Əbu Süfyanın evindən çıxandı. Gizlədirlər. Niyə? Nə olar deyəndə ki, Peyğəmbərə şəxsən bir qadın olaraq işin peşəsini atıb həm qətlinə şərait yaradıb, həm də ki, Peyğəmbərin getdiyi yollara tikan səpərmiş. Əbu Süfyanın qızı, Muaviyyənin bacısı, Yezidin nənəsi. Salavat zikrinin Peyğəmbərlər. Deməli, Məsəd surəsinin təfsiri, Məsəd surəsi danışır kimdən? Əbu Süfyanın qızından. Bunu da qoyuruq bir kənara. Deməli, Peyğəmbərimizə cəsəd əziyyətləri olub və Allah Taala da nə buyurur Quranda? Kim Peyğəmbərə əziyyət eləsə, Allah ona dünyada da və axirətdə də neynir? Lənət oxuyur. Həmən bu Ərva, Ummu Cəmil, Əbu Süfyanın qızı dünyada da lənətin qazanıb Allahdan, axirətdə də nədir? Ficidiha həblun min məsədlə neynəyəcək? Əzabını, o kəndir ki, onu ilə o tikanları daşıyıb Peyğəmbərin yoluna tökərdi, həmən o kəndir onun cəhənnəm əzabından birinə nə olacaq? Çevriləcək. Bu bir növ qoyduq kənara. İndi gəlirik ikinci növ. Kəlmə əziyyəti. Peyğəmbərimizə olan kəlmə əziyyəti. Deməli, Quran-ı Kərimdə bu mövzuya işarəni biz götürək Tövbə surəsi 61-ci ayədə. Əuzu billahi minəşşeytanirracim və minhum əlləzinə yu'zunən nəbi. Bir dəstə Allahın lənətinə gəlmiş şəxslər var ki, onlar Peyğəmbərə neynirlər? Əziyyət eləyirlər. Sual, necə əziyyət eləyirlər? Yəquluna deyirlər, yəni dilləri ilə. Peyğəmbərə dilləri ilə neynirlər? Əziyyət eləyirlər. Nə deyirlər? Huva uzunun. Peyğəmbər nədir? Uzundur. Uzun nədir? Ərəb dilində belə götürəndə uzunun mənası, uzunun qulaq. Amma məcazi mənada isə qulaq nəzərdə tutulmur. Hamının sözünü dinləyib və
etiraz eləməyən. Məsələn, bayaq misal oxudum. Bədəvi ərəb səhranın ortasından durub gəlib, Peyğəmbərlə elə bir öz o, belə deyə də, nəuzu billah, həmtay kimi söhbət eləyir, Peyğəmbər biraz ondan qabağa keçəndə yapışır Peyğəmbərin avasına, hara, denən mənə pul versinlər. Kəlmə. Yəqulun. O Peyğəmbər onu axıracan neynədi? Dinlədi, qulaq astı. Peyğəmbərin cəmahatı dinlədiyinə görə həm böyüyü, həm də ki, ictimai məqamı olmayanı. Qul. Qul gəlsəydi də Peyğəmbər oturub ondan söhbət eləyərdi. Deməzdi ki, filan kəs, sən ondan söhbət eləyərdi. Yox, özü. Dinləyirdi. O dinlədiyinə görə Peyğəmbəri dil təhənəsi vururdular. Peyğəmbər uzundur. Yaxşı. İndi Allah yanında bu kəlmənin qiymətinə baxaq. Allah buyurur, qul uzun xeyrun ləkum. Sən onlara denən ki, bu qulaq dediyiniz şəxs sizin üçün nədir? Xeyirlidir. Yu'minu billah, Allaha iman gətirib. Yu'minu dil müminin, müminlərə inanır. İki iman kəlməsi var burada. Yu'minu billah, Allaha iman gətirməkdir. Və yu'minu lil müminin, müminlərə iman gətirmək deyil. Peyğəmbər heç kimə iman gətirmir Allahdan başqa. İkinci, inanmaq. Möminlərə nə inir Peyğəmbər? İnanır. İnanmasaydı nədir? Qulaq asmazdı. Və rəhmətun lillədinə amənu. İman gətirən şəxslər üçün Peyğəmbərimiz nə sayılır? Rəhmət sayılır. Deməli, vəllədinə yu'zunə Rəsulallah. Allah Rəsulunu dillə kim əziyyət eləyərsə, ləhum əzabun əlim. Cəhənnəmin ən şiddətli və ağrıdıcı əzabı o şəxsin inir, gözləyir. Bu Quran kəlməsi ilə bizə bəlli oldu ki, Peyğəmbərə dil əziyyəti vurmaq nədir? Haramdır, böyük günahlardandır. Sahibi nəticə etibarı ilə bu dünyada da lənətlənir, ahirətdə də lənətlənir və cəhənnəmdə də əzabı nədir? Yerindədir. Kimdir Qurana qulaq asan? Kimdir Qurana əməl eləyən? Misallar. Ca'a raculun min əhlil kitab. Kitab əhlindən bir kişi gəlir Peyğəmbərimizin yanına. Fəsəlləmə ələnnəbi fəqal. Peyğəmbərə belə salam verdi. Əssam əleykum. O, indi ürfümüzdə var, əssam meykin. Bu düzgün elə bir İslam rəmzi deyil. Onlardan qalmadı, əhli kitabdan qalmadı. Peyğəmbərimizi dil tənəsi, Peyğəmbəri dil əziyyəti eləmək üçün kökü qoyulub o zamanda, indiyəcəndə ərəbdən də keçib bizlərə. Ərəb əhli kitabından keçib nə? Bizlərə. Sam meyk. Sam ölüm deməkdir. Hədistə gəlir. Sam, sin, əlif, mim ölüm deməkdir. Hədistə var ki, Əl-hicamətu dəva kullu da. Deməli, bədəndən qan almaq fəslində şərti şurutu ilə bütün xəstəliklərin dərmanıdır. İllə sam. Samdan başqa. Sam nədir? Ölüm. Sam əleykum, yəni ölüm olsun sənə. Yəni sən öləsən. Peyğəmbərə nədir? Ölüm arzulayır. Və qalə filan kəs, həmişə kimi filan kəs düşür ortaya. Ya Rəsulallah, icazə ver, onun başını kəsim. Qalə lə, işin yoxdur. İzə səlləmu əleykum, qulu və əleykum. Əgər sizə bu cürnə salam versələr, siz nə onun başını kəsin, nə ona zərbə indirin, təhqir də eləməyin. Bir kəlmə deyin, deyin və əleykum. Əleykum salam yox. Və əleykum. Əgər düzgün tələffüz eləmir, bəzi belə deyək də
müsəlmanlar kimi düzgün tələf eləmir. O bilmir sam nədir. Sam məkim? Bilmir. Amma biləndən sonra yenə təkrar eləsə, onda bəli, məsuliyyət daşıyacaq. Bilməyəndə deyirsən nə? Və aleykum. Əgər onun məqsədi ilə samdan salamdırsa, Allah ona salamın savabını neyəcək? Verir. Mən bilmirəm, onun məqsədini mən bilmirəm, amma Allah bilir. Amma məqsədi bəddirsə, pisdirsə və mənə ölüm arzulayırsa, yenə də onun özünə nə olur? Qayıdır. Və aleykum, sənə. Dediyin özvə qayıtsın. Belə deyək, məzmunca. Bu, Peyğəmbərə vurulan kəlmə əziyyətlərindən misal. İndi gəlirik digər bir misala. Deməli, Xalid ibn Sələmə ibn Əl-As ibn Əl-Hişam ibn Əl-Muğir Əl-Məxzumi Əl-Mə'rufu bil-Fə'fə. Deməli, Xalid ibn Sələmə ibn Əl-As, Xalid ibn Sələmə, qısasını belə götürək. Onun tərcümi halında nə yazılır? Diqqət edin. Qalə Muhammed ibn Həmid ibn Cərir Kan el-Fə'fə rəsən fil murciə və kanə yabğadu Aliyyən. Həmən bu, deməli, Xalid ibn Sələmə murciə tayfası var. O, özü əqidə mövzusunda bir deyək, məzhəbdir. O məzhəbin böyüklərindən biridir bu. Xalid ibn Sələmə. Və kanə yabğadu Aliyyən. Həzrət Əl nifrət eləyirdi. Həmən bu şəxs Həzrət Əlini sevmirdi. Açıq aşır. Və haqqında məlumat verilir, verilir, verilir. Və dəkərə İbn-i Aişə. İbn-i Aişə adında bir mühəddis, alim buyurur. İnnəhu kanə yunşidu bəni Mervan Əl-Əşar. Deməli, həmən bu şəxs özünə bir peşə tapmışdı. Bəni Mervan, yəni ki, Bəni Üməyyədəndir də, Mervan da Bəni Üməyyən bir qoludur. Mervan və onun xilafəti, evladlarının xilafəti dönəmində. Bəni Mervan üçün həmən bu Xalid ibn Sələmə şeir deyərmiş. Yəni, onların neyi sayılırmış? Şairi sayılırmış. Yaxşı bir gözəl mənalı xeyri nəsə xeyr. Əlləti həcə bihəl Mustafa sallallahu aleyhi burada yazılıb və səlləm biz deyirik və alihi və səlləm. Deməli, Peyğəmbərə tənə vurmaq üçün şeirlər deyərmiş. Şəxs Mervan evladlarının şairidir və öz şeirində Peyğəmbəri neynir? Təhqir eləyir. İndi əlimdə olan kitab Ədəbül Müfrəddir. Ədəbül Müfrədd. Ədəbül Müfrəddə Buxarinin kitabıdır. Həmən bu Ədəbül Müfrəddə 569 nömrəli hədisin sənədinə baxaq. Mənə sənəd maraqlıdır, mətin yox. Həddəsənə İbrahim ibn Musa. Buxari deyir bizə bu hədisi nəql eləyib İbrahim ibn Musa. Ona da nəql eləyib İbn-i Əbi Zaidə və ona da nəql eləyib, deməli, onun atası, atasına da nəql eləyib Xalid ibn Sələmə. Həmən bu tərcümə halın oxuduğum şəxs, Peyğəmbərə və Həzrət Əliyə sevgisi olmayan şəxs. Bəhidən, bəhi ürvədən, o da Ayşədən, Ayşə də nəql eləyir Peyğəmbərdən 1-2-3. Hədis mətnini əhəmiyyəti yoxdur. Mənə maraqlı olan nədir? Buxari həm mühəddisdir, həm də rical alimlərindəndir. Buxarinin Tarix-il-Kəbir və Səğir
ravilərdən danışır. Bu düz danışandır, bu yalan danışandır. Və Buxari özü əhl-i sünnədə onun seçdiyi ravilər zirvədədir. Yəni, Buxarinin kitabında gələn, səhihində gələn ravilər, onlar müzakirə oluna bilməz əhl-i sünnədə. Buxari ravi gətiribsə, deməli, onu geniş araşdırıb və sonra neyniyib? Şəxsi mühəddis olaraq qəbul edib və hədisini kitabında gətirir. İndi Cənab-ı Buxari, axı Xalid ibn Sələmə peyğəmbəri şeirində təhqir eləyirmiş, Həzrət Əlini nifrət eləyirmiş və siz özünüz nəql eləmisiniz, Səhih Müslümdədir bu hədis, peyğəmbərdən Həzrət Əli nəql eləyir. Peyğəmbər deməli belə deyir: "Vallazi falaqal habbata və bara annasamata. And olsun toxumu yarana. And olsun məxluqatı yaradana. İnnehu la'ahdun nabiyil ummi. Peyğəmbərin mənə olan vəsiyyətidir. Məni sevməyən münafiqdir. Məni sevənsə mömündür." Səhih hədisdir. Peyğəmbərin qoyduğu qanun Səhih Müslümdə ibtidasında. Xalid ibn Sələmə peyğəmbəri də təhqir eləyib, Həzrət Əlini də təhqir eləyib. Hica dil tənəsidir, şeir. Şeir deyilmiş, peyğəmbəri ələ salarmış. Həmən o şəxsdən Buxari neynir? Ədəbül müfrədində hədis gətirir. Peyğəmbərə tənə vurandan peyğəmbərə Həzrət Əlini qoy kənara. Bu da adət eləmişik. Ona tənə eləyənlərdən hədis çox eşitmişik. Peyğəmbərə tənə vurandan hədis nəql eləmək olarmı? Peyğəmbəri həcv eləyənin kəlməsin götürüb kitabda yaşatmaq olarmı? Olmaz. Bu alim xətasıdır və düzgün deyil. Gələk digər bir hamını dəhşətə gətirən bir hədisə. Kitabın adını demirəm, filan kitabda 4109 nömrəli hədis. Görün, bu ravini tanıyacaqsınız ya. İshaq ibn İbrahim nəql eləyir Əbdürrəzzaqdan, Əbdürrəzzaq Məmərdən, o da Əbu İshaqdan, Əbu İshaq da nəql eləyir Ömər ibn Səd ibn Əbi Vəqqas. Allah lənət olsun. قال حدثنا سعد بن أبي وقاص أن رسول الله قال قتال المسلم كفر وسبابه فسق. Bax, burada otur, həm ağla, həm gül. Ömər ibn Səd, atası səhabə Sə'd ibn Əbi Vəqqasdan hədis nəql edir: "Eşitdim atamdan, atam da peyğəmbərdən. Peyğəmbər buyurdu ki, diqqət eləyin, mömin yox ha, qitalil muslim, muslim mömindən aşağı mərhələdədir, müsəlmanla vuruşmaq nədir? Kufrun, küfürdür. Və sibabuhu, onu söyüb təhqir eləmək nədir? Fusuq, fasiqlidir." Özün peyğəmbərdən nəql elədiyin hədisə niyə əməl eləmədin Kərbalada? İmam Hüseyn ən azından imam deyil. Peyğəmbər elə söz deməyib ki, Həsən və Hüseyn imamdır, cənnət cavanlarının ağasıdır, əhl-i beytdəndir, Peyğəmbərin əbasının altına daxil olub təthir ayəsinin bir üzvüdür, Nəcran xristiyanları ilə mübahiliyə gedən şəxslərdən biridir, İnsan surəsində qeyd olunanlardan biridir, bunların heç biri yoxdur. Əşhədu ən la ilahə illallah Muhammed Rasulullah deyib ya yox? Özü nəql eləyir, özü Ömər ibn Səd, qoşunun rəhbəri ki, İmam Hüseyn əleyhissalamı və ailə üzvlərini tikə-tikə doğrayan şəxs, özü nəql eləyir ki, müsəlmanla döyüşmək nədir? Eşitdim peyğəmbərdir, küfürdür. Bu İmam Hüseyn müsəlmandır. Ay, bədbəxt. Özü nəql eləyir, özü. Mən bəsini də deyim ki, rahat olsun. Nisainin Sünən kitabı, Sünənin Nisai.
Ömər ibn-i Səd Peyğəmbərdən atasının vasitəsi ilə hədis nəql eləyir. Ömər ibn-i Səd əvvəl baxaq görək kimdir. Qoy bir digərdə, yaxşı hədisləri var ha bunun. Belə xoşum gəldi. Deməli, Müsnəd Əhməd ibn-i Həmbəldə ikinci mənbə 1487 nömrəli hədis. Deməli, Əbu İshaq nəql eləyir filan kəsdən, filan kəs, filan kəsdən. Deməli, Hüreys nəql eləyir Ömər ibn-i Səddən, o da nəql eləyir atası Səd ibn-i Əbi Vaqqas səhabədən. Dedi, qalə Rəsulullah, Allah Rəsulu buyurdu. Əcibtu min qaza illah əzzə və cəllil mümin. Müminin haqqında ki, Allahın o qəza və qədəvri ki var ha, Allah Rəsulu buyurur ki, mən Allahın o qəza və qədərindən təəccüblənirəm. Niyə ya Rəsulallah? İn əsabəhu xeyrun həmədə rabbəhu şəkər. Əgər müminə hər hansı bir bəla baş verəndə neynəyər? Şükr eləyər, həmd eləyər. Yəni, bəla baş verib, ha? Məsələn, var dövləti əlindən çıxıb. Əlhəmdülillah, şükür. Verən də odur, alan da odur. Şükr eləyir. Və in əsabəhu musibətun həmədə rabbəhu və sabar. Deyir, əgər, birinci belə idi, in əsabəhu xeyrun, əgər xeyir baş versə, müminə Allah təala xeyir versə, mümin neynəyər? Həmd eləyər, şükür eləyər. Onun əksi, əgər müsibət baş versə, yenə də həmd eləyər, səbr eləyər. Peyğəmbər deyir, bax, belə bir mömin, Allahın möminlə bu cür nə rəftarı məni təəccübləndirir. Vəl-mümin yu'cəru fi kulli şey. Mömin hər şeydə nə aparar? Əcr aparar. Hər şeydə, diqqət eləyin. Hər şeydən, ya Rəsulullah, bir misal vur, hətta filluqmə yərfəuha ilə fi imraətihi. Həyat yoldaşının və yaxud evladının ağzına bir tikə qoyursa əliyinə, onun özündə də nə vardı? Savab vardı. Bu mühtəşəm hədisi kim nəql eləyir? İmamların qatili. Kərbəlada su əvəzinə qan içən. Gör, nə qədər mümin fikirli şəxs olur. Hər halda, bunu da qoyaq bir kənara. İndi Ömər ibn-i Səd kimdir? Peyğəmbərə görürüz necə əziyyət eləyirlər. Peyğəmbər dünyasını dəyişib. Hicrətin 61-ci ilidir. Və bu sözləri hicrətin 61-ci ilində deyilməyib, ha? Zaman-zaman bizimki günə qədər. Bir-bir oxuyuram. İmam Hafiz Əhməd ibn Əbdillah el-İcli Mə'rifətü-Siqat kitabı səhifə 166 və 67 Tərcümi hal 1343 Ömər ibn Səd ibn Əbi Vaqqas mədəniyyun siqa Mədinədəndir və düz danışandı. Yəni o adamın hədisi nə olmalıdır? Qəbul olmalıdır. Ardına baxın, bu ziddiyyətə baxın. Kanə yərviyən əbihə atasından hədisləri nəql eləyərdi. Və rəvən nəsə ənhu və başqaları da Ömər ibn Səddən hədis götürüb nəql eləyərmişlər Peyğəmbər hədislərini, əmanətlərini. Huvəlləzi qətələl Hüseyn. Hüseyni öldürən odur. Hüseyni öldürən odur və düz danışan etibarlı yaxşı kişidir. Bir. Zəhəbi Mizan ilə ehtidalda nə buyurur? Üçüncü cild, səhifə 198, 6116 nömrəli tərcümə-i hal. Ömər ibn Səd ibn Əbi Vaqqası Zuhri. Ömər ibn Səd, huva fi nəfsihi qeyr müttəhəm. Onu özü özlüyündə töhmət yapışdırmaq olmaz. Müttəhəm deyil. Zəhəbinin nəzərində Ömər ibn Səd müttəhəm deyil. Çox sağ ol.
Gəlirik İbn Həcərə. Təqrib-i Təhzib İbn Həcər Əsqəlani səhifə 719-4937 nömrəli tərcümə-i hal. Ömər ibn Sa'd ibn Əbi Vəqqas Nəzilil Kufə, Kufədə yaşayırdı. Saduq, düz danışandı. Heç vaxt yalan danışmıyor. Lakinnə məqatəhun nas, cəmaat ondan üz döndərdi. Ona qəzəb göstərdilər. Niyə? Kana əmirən aləl ceysəlləzinə qatəlul Hüseyin. İmam Hüseyini qətlə yetirən qoşunun rəhbəri idi. Ona görə cəmaat istəmir. Amma özü bir oğlandı yox. Və ən gülməli və belə deyək də ziddiyyətin cəm olduğu bir nöqtə. Və fəyatul əyan fi ənba əbnəiz zaman. İbn Xəllikan adında bir alim 681-ci ildə hicrətin vəfat edib. İndi 1440 neçədir? 1-dir. Hələ 2-yə var. Səhifə 353-də 6-cı cilddə. Görürüz nədir? Fəxərəcəl Hüseyn iləl Kufə. İmam Əleyhisselam Kufiyə çıxır, yola düşür. Və əmiruha yovmə idin Ubeydillah ibn Ziyad. Və həmən zamanda da İmam Hüseyn Kufiyə üz tutanda oranın böyüyü, rəhbəri, əmiri Ubeydillah ibn Ziyad idi. Fələmmə qarubə minhə səyyərə iləyhi ceyşən. Deməli, İmam Hüseyn əleyhissalam Kufiyə yaxınlaşmaq istəyəndə Ubeydillah ibn Ziyad bir qoşun təşkil eləyir və o qoşuna da rəhbər kimi təyin eləyir? Ömər ibn Sa'd ibn Əbi Vəqqas. İndi diqqət edin kəlməsinə. Ömər ibn Sa'di qoşunun rəhbəri qoyur. Radiyallahu anhu. Allah Ömər ibn Sa'ddən neynəsin? Razı qalsın. İndi gülmək buradadır. Peyğəmbərin mövlududda gülmək olar. Fəqətələl Hüseyn radiyallahu anhu. Deməli, o Ömər ibn Sa'd, Allah ondan razı qalsın, ağam İmam Hüseyn, Allah ondan razı qalsını neyniyib? Öldürüb. Yəni, Allah bunların hansından razı qalsın, ay alim. O, bu qədər daha yox da. Deməli, Əhməd ibn Həmbəl, sağ olsun. Bir də Yəhya ibn Məin. Bu iki nəfər Peyğəmbərin ələ sözünü deyib. Amma Əhməd ibn Həmbəl sözünün üstündə dayanmayıb. Yəhya ibn Məin isə dayanıb. Və yaxud Yəhya ibn Qattan. Yəhya ibn Məinə deyirlər ki, Ömər ibn Sa'ddən hədis nəql eləmək olar. Kəlməyə baxın. Çox gözəl və dinin səmimindən bir kəlmə. Keyfə yəkunu qatilil Hüseyn siqətən. Hüseynin qatili necə etibarlı insan ola bilər? Ondan Peyğəmbər kəlməsin, Peyğəmbərin qanını, canını alandan Peyğəmbərin kəlməsini almaq olar. Rədd eləyir. Əhməd ibn Həmbəl nə deyir? Əs-sünnə li Əbi Bəkril Xəllal. 331-ci ildə ölüb. 3-cü cilddə səhifə 518-19 841 nömrəli səhih sənədli kəlam. Filan kəs filan kəsdən Muhanna deyir Əhməd ibn Həmbəldən Ömər ibn Sa'dın haqqında soruşdum. Ondan hədis filan dinimizi ondan ala bilərikmi? Fəqala la yənbəği ən yuhəddəs ənhu. Ondan bir kəlmə belə nəql olunmamalıdır. Hədis qəbul olunmamalıdır ondan. Bu Əhməd ibn Həmbəlin sözü. Gəlirik hara? Müsnəd Əhməd ibn Həmbəl 2-ci cild həmən o bəyəqləri oxuduğum mübarək hədis ki Allahın qəzavı qədərinə neynirəm? Möminin haqqında təəccüblənirəm, xeyir verəndə şükür eləyir, bəlaya düçar olanda şükür eləyir, səbr eləyir, mömin hər bir şeydə savaba batır,
hətta həyat yoldaşına qidanı təqdim eləyəndə belə. Bu hədisi Peyğəmbərdən Əhməd ibn Həmbəl nəql eləyir Ömər ibn Səəddən. Özü xəllala səhih sənəd mənbədə deyir ki, Ömər ibn Səəddən hədis nəql eləmək olmaz, bir müddətdən sonra yenə neynir, nəql eləyir. O qədər alimin içində fəqət bir nəfər, Yahya ibn Ma'in. Ondan səvayı kimsə Ömər ibn Səəddən hədis nəql eləməyib və ona neynəyib, tənə vurub. Bax, Nisai, Əhməd ibn Həmbəl, qeyrisi Ömər ibn Səəddən hədis nəql eləyir. Handa ki, həmən adam Peyğəmbərdən sözü eşidib, atasının vasitəsi ilə bir nəfər fasilə var. Müsəlmanla döyüşmək nədir? Küfürdür. Məhəl qoyub Kərbəlada. Peyğəmbəri sayıb Kərbəlada. Əziyyət deyə əziyyət deyil. Ona bəraət qazandırandan Allah ondan razı qalsın. Ağam Ömər ibn Səd, ağam Hüseyn. Allah hər ikisindən razı qalsın. Olmadı ki. Düz danışandı, etibarlıdı, səqulqun, sıqatun, filanın, filanın və bu qədimdə olub keçib. İndikilər nə deyir? Həmən oxuduğum mənbə ki, hədislər, iki hədis ki oxudum, hamı deyir ki, rivayətin sənədi nədir? Səhihdir. Ömər ibn Səd o sənəddə var ya yox? İndikilər də ona rəhmət oxuyur. Çün səhih hədisdə gələn ravi rəhmətliydi. İndikilər də rəhmət oxuyur. Düz eləmirlər, xəta eləyirlər. Əgər xətaların başa düşsələr, bağışlayar Allah onları. Əgər xətalarında bildikdən sonra israrla davam eləsələr, Quran ayələri onların boynunda hakimdir. Mövzumuzun sonu. Deməli, Peyğəmbərə bədən əziyyəti eləmək böyük günahdır. Peyğəmbərə dillə əziyyət eləmək nədir? Haramdır. Yəni, belə deyək də, Peyğəmbər söz deyir, sən onun sözünə neynəmirsən? Əhəmiyyət nəql eləyirsən ha, Peyğəmbərin sözünü. Peyğəmbər belə deyir, keçirsən oyuna, qoyursan ayağının altına. Sənlə Peyğəmbərin arasında bir nəfər fasilə var, ata. Özü görməyib, atası görüb. Hər halda. Sonuncu. Bax, bu hamımıza aiddir. Quranda Allah Teala buyurur. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. فَسَيَرَ اللّٰهُ عَمَلَكُمْ وَرَسُولُهُ وَالْمُؤْمِنُونَ Deməli, orada qeyd olunmur, ey iman gətirən şəxslər. Əməl eləyən mömin, qeyri-mömin, müsəlman, xristiyan, yahudi, bütpərəz, insan və cin, mükəlləf. Allah buyurur ki, sizin əməllərinizi görəcək kim? Allah, Rəsulu və möminlər. Allahın əməlləri görməsi şək şübhə altında deyil. Və bəziləri də özün belə çaşdırmasın ki, ha, çaxla, qramatik orada bir durum var, onu izah eləmədən keçdin, izah eləyim. Sə yaxın gələcəyə işarə eləyir. Sovfə uzaq gələcəyə işarə eləyir. Səyədhəb, yəni yaxın bir zamanda gedəcək. Səufə yədhəb, yəni bir həftə, 10 gün, bir ay uzaq gələcəkdə. Ayədə sə var, görəcək, yəni yaxın zamanda. Həmən bunu ahirətə yönəltmək olmaz ki, ahirətdə görəcək. Allah da görəcək, Peyğəmbər də görəcək, möminlərə də görəcək. Harada görəcək? Mizan tərəzidə. Kitablar veriləndə, əməllər cisim halına düşəndə görəcək. Cavab belədir ki, onun axirətə dəxli yoxdur. Niyə? Çün Allah Taala əməlləri burada görür ya axirətdə görür?
Allah üçün bura ora yoxdur ki. Aydın? Allah özü ilə yanaşı gətirir. Allah, Peyğəmbər və möminlər. Möminlər də hamıya aid deyil. 14 məsum. Yəni imamlar. Dəlil var mı buna? Bəli, var. Üsul Kafidə Hüccət kitabında 219-cu səhifə Ardul əmal ələnnəbi vələ immə əleyhümsəlam. Deməli, əməllərin Peyğəmbər və imamlara göstərilməsi. Kimin əməlləri? Hamının. Xüsusən Peyğəmbərimizin ümməti. Deməli, həmən bu fəsildə 6 ədəd hədis var. Deməli, ikinci hədis səhihdir. Ravzatül Muttaqində birinci məclisi, deməli 13-cü cil, 92-ci səhifədə. Deməli, və həmçinin də Mövsuətül Əhadis Əhlil Beyt 7-ci cild hədisin nömrəsi 8278 nömrəli Şeyx Hadi Nəcəfinin hər iki mühəddis və mühəqqiq buyurur ki, hədis nədir? Səhihdir. Üçüncü hədisdə müvəssəqdir, Həsənin müvəssəq və altıncı hədisdə səhihdir. Yerdə qalanlar zəifdir. Hamısının mənası eynidir. Oxuyuram bir-bir. İmam Cəfər Sadiq əleyhissalam buyurdu. Tu'radul əmal ələ Rəsulillah. Əmalil ibad. Bəndələrin əməlləri Peyğəmbərimizə nə olur? Hər sabah, hər səhər açılanda Peyğəmbərə əməllər nə olur? Göstərilir. Əbraruha və fuccaruha. İstər əməllər xeyir əməl olsun, istər şər olsun. Fəhzəruha. Ehtiyatlı olun. Yəni, güman eləməyin ki, gizlində bir iş gördün, Allah bildi, keçər. Onu Allahdan sonra kim bilir? Peyğəmbər bilir. Bu ayənin təfsirində İ'məlu, əməllərinizi həyata keçirin, Allah sizin əməlinizi görəcək, Rəsulu görəcək və möminlər görəcək. Bu bir hədis. İkinci hədis. Möminlər kimdir? İmama sual verirlər səhih hədisdə. İmam buyurur, humul əimmə. Həmən o ayədə gələn möminlər imamlardır. Digər bir hədis, bax buna əsas fikir verin. İmam Cəfər Sadiq əleyhissəlamdan Sümaə Həsən sənədli etibarlı bir hədisdə nəql eləyir. Buyurur ki, imam buyurdu, Mâ ləkum təsuunə Rəsulallah. Nə olub sizə? Niyə Allah Rəsuluna əziyyət eləyirsiniz? İmam Cəfər Sadiqin dövründə Rəsulullaha əziyyət, İmam deyir, Həsən etibarlı sənədlə hədisdə. Niyə Peyğəmbərə əziyyət eləyirsiniz? Fəqalə rəculun keyfə nəsu. Biz ona necə əziyyət eləyə bilərik? Peyğəmbərə necə biz qəm kədər bəxş eləyə bilərik? Fəqalə əmə tə'ləmunə nə əmələkum tu'radu aleyh. Bilmirsinizmi ki, əməlləriniz Peyğəmbərə göstərilir? Fəidə rəa fiha məsiyyətən. Əgər əməllər silsiləsində günah, şər gördükdə sa'əhu. Peyğəmbər çox pis olur. Fələ təsuğu Rəsulullah. Surruh. Peyğəmbəri əziyyət eləməyin. Peyğəmbəri qəmkədərə məhkum eləməyin. Surruh. Peyğəmbəri neyiniyin? Sevindirin. Necə? Çalış ginən əməlləri elə ginən, həmən əməl Peyğəmbərə göstəriləndə Peyğəmbər orada günah neynəməsin? Görməsin. Yəni, ən azından bilərəkdən məqsədli şəkildə günah eləmə. Deməli, Peyğəmbərimiz, belə deyək, 1400 il bundan əvvəl dünyasını dəyişib. İndi hal-hazırda və sabah və üzümüzə gələn illərdə kimsə, bax, öncə ibtidada dedim, biləsən ki, bu nədir?
haramdır. Biləsən ki, bu Peyğəmbəri sevindirmir. Bu işləri biləndən sonra Allahın buyurduğu hər hansı bir haramı yerinə yetirən, Allahın buyurduğu hər hansı bir vacibdən imtina ilə namaz qılmamaq, oruc tutmamaq, Peyğəmbərə əziyyət eləyir ya yox? Əziyyət eləyir. İndi bir nəfər deyə bilər ki, bunun bizə adiyyəti yoxdur. Bu, üsul kafidədir, imamlardan olan hədisdir. Başqa bir kitabda, başqa məzhəblərdə bu həqiqət varmı? Deyirəm, bəli, var. Niyə tələsirsiniz? Deməli, əhl-i sünnənin etibarlı mənbələrindən biri olan Məcmə'uz Zəvaid. 8-ci cild, səhifə 427-də 14250 nömrəli hədis. Hədisi oxuyuram, diqqət edin. Abdullah ibn Məsud nəql eləyir Peyğəmbərdən. Peyğəmbər buyurur, İnnə lillahi mələikə səyyahin. Yer üzündə səyahət eləyən Allahın mələkələri var. Onların boynunda vəzifə var. Vəzifə nədir? Yubliğunə ən ümməti səlam. Namazda hamı Peyğəmbərə nə göndərir? Həmən o salamı Peyğəmbərə kim çatdırır? Həmən o mələkələr. Və qalə Rəsulullah, Allah Rəsulu buyurdu. Həyati xeyrun ləkum. Mən sizlə olduğum, diri olduğum vaxt, həmən o vaxt həyatım sizin üçün nədir? Xeyirlidir. Tuhəddüsun və nuhəddis ləkum. Danışırsınız bizimlə, biz də sizlə danışırıq. Əsas hissə budur. Və vəfati xeyrun ləkum. Mənim dünyamı dəyişməyim də sizin nədir? Xeyirlidir. Yəni, dünyada olduğum kimidir. Tu'radu əleyyə əmaləkum. Sizin əməlləriniz mənə nə olur? Göstərilir. Salamınız yox ha, salam o heç. Əmaləkum, əməlləriniz mənə göstərilir. Elə fikirləşməyin ki, mən öldüm, ümmətimin işlərindən xəbərim yoxdur. Yox, Allah bu fəziləti mənə neyib? Nəsib eləyib. Fəmə rəeytum min xeyrin. Həmən o mənə göstərilən əməllər silsiləsində xeyir gördümsə həmədullah aleyh. Allaha şükür eləyirəm. Və mə rəeytum min şər. Göstərilən əməllərdə şər gördümsə istəğfərtullah aləkum. Allahdan sizin üçün nə istəyirəm? Bağışlanmaq istəyirəm. İndi hədisin sənədinə bax. Yalandı, zəifdi, filandı, başlar qalxacaq indi. Saxlayın, dayanın. Ravahul Bəzzar, deməli İbn Həcər deyir ki, Nuruddin el-Heysəmi deyir ki, Ravahul Bəzzar bu hədisi Bəzzar nəql eləyib və ricaluhu ricalu sahih. Ravilər də səhih hədis nəql eləyən ravilərdir. Yəni bu hədis nə sayılır? Başqa mənbələri araşdırmadım, hələ əhl-i sünnənin başqa bir aləminin zəhmətini sizə təqdim eləyirəm. Kitab yazıb, Nihayətül Amal fi sihhət və şərh hədis ardıl əmal. Hafiz Əbülfəzil Abdullah 6-cı səhifədə buyurur. Hədisi gətirir, həmən bu oxuduğum hədisi buyurur. Hafiz Zeynəddin İraqi Cənaiz fi tərh-i təsrib kitabında buyurub, İsnaduhu ceyyid. Bu hədisin sənədi əladır, yaxşıdır. Heysəmi Məcmə-i Zəvaiddə buyurub, səhihdir. Qəstəlani Buxarinin şərhində buyurub, səhihdir və etibarlıdır. Cəlaliddin Seyuti Xəsaisil Kubrada buyurub, səhihdir. Qari, filankəs, filankəs, nə qədər adamın adını tutur ki, bunlar hamısı bu hədisin səhihliyinə neyniblə hökum çıxarıblar. Əhl-i sünnə deyir ki, bu hədis səhihdir, fəqət vəhabi alimləri, onlar deyir ki, bu hədis nədir? Zəifdir. Özləri için desinlər, vəhabi yox idi, necə deyirlər, din yox idi, məzəb yox idi və yaxud əhl-i sünnə vəhabinin üstündə qurulmur. Vəhabinin əhl-i sünnəyə adiyyatı, dəxaləti yoxdur. Əhl-i sünnə bulardı. Adı sadalananlar da əhl-i sünnə ki, Peyğəmbərdən olan səhih kəlamı inkar
eləmirlər. Deməli, həm bizim kitablarımızda, həm əhl-i sünnə kitablarında Peyğəmbərə əməllərin göstərilməsi nədir? Vardır. Peyğəmbərə əməllər göstərilir. Əgər orada xeyir gördüsə, Peyğəmbərimiz sevinir. Əgər orada şər gördüsə, Peyğəmbər kədərlənir, qəmlənir, əziyyət çəkir və Allahdan şəxs üçün nə istəyir? Bağışlanmaq diləyir. Deməli, Allah bizə tövfiq versin Peyğəmbərimizə nə 1400 ildən sonra kəlmə əziyyəti eləməyək, nə də ki, günah eləyib Peyğəmbərimizə və Allaha əziyyət eləməyək. Allaha and verirəm İzzət Cəlalına xatir, Peyğəmbərimizin bu mübarək mövludunu ümmətə xeyirli qərar versin. Allah Taala Peyğəmbərimizə xatir vətənimizi əmnaman qərar versin. Allah Taala Peyğəmbərimizə xatir işğal olunmuş əraziləri hövl-i qüvvəsi ilə əshabına qaytarsın. Allaha